Gəlin, Xocalı faciəsinin 29-cu il dönümündə aktual məsələlərdən biri də bu faciənin dəhşətlərinin dünya miqyasında geniş təbliğidir. Beynəlxalq ekspertlər hesab edir ki, görülən işlər fonunda əlləri dinç sakinlərin qanına bulaşan siyasi outsiderlər beynəlxalq səviyyədə cəzalandırılmalıdır. Ermənistanda Qarabağ klanı hakimiyyətə gəldiyi kimi hay-küy ilə siyasi səhnədən silinsə də, klan üzvlərindən heç biri layiqli cəzalarını almayıb. Rusiyalı ekspertlərin fikrincə, etnik zəmindəki bu cinayəti təşviq edən qüvvələr konkret məqsədlərə xidmət edib. Bu növ cinayətlər iki, hətta üç qat ağır cəzalandırılmalıdır. Cinayəti mənəvi və hüquqi məsuliyyətinə şübhəsiz ki, Ermənistan və 2020-2018-ci illərdə hakimiyyətdə olan siyasi rəhbərlik daşıyır. Söhbət Qarabağ klanı və Qarabağdakı erməni separatçılarının səhrə komandirləri olmuş iki keçmiş prezident, Serj Sarkisyan və Robert Köçəryandan gedir. Bu cinayətin zərbə qüvvəsini Monte Melkonyanın başlayıb, başçılığı ilə erməni separatçıları tərəfdən vuruşan əcnəbi muzdular, yəni yaxın şərqdən gələn etnik ermənilər təşkil edib. Bu, həm də beynəlxalq aləmin erməni separatçılarının əli ilə Azərbaycanın enerji resurslarına sahib olmaq üçün elan etdiyi müharibənin tərkib hissəsidir. Xocalı soyqırımı beynəlxalq ictimaiyyətdəki anti-Azərbaycan qüvvələrinin fəaliyyətinin kulminasiyasıdır. Xocalinski genosid, это была кульминация. Həyata keçirilən ardıcıl tədbirlər nəticəsində bir sıra ölkə və beynəlxalq təşkilatlar Xocalıda baş verənləri soyqırım kimi qəbul edib. Pakistan bu cinayəti ölkə, Çexiya, Meksika, Kolumbiya, İordaniya, Peru, Honduras, Cibuti, habelə Bosniya və Hersegovina parlament səviyyəsində rəsmən tanıyıb. Birləşmiş Ştatlarda Massachusetts, Texas, New Jersey, Georgia, Arkansas, Pensilvaniya və Florida daxil olmaqla 20-dən çox ştat bununla bağlı sənəd qəbul edib. Lakin ekspertlər bunu yetərli saymır. Hesab edirəm ki, bu sona qədər araşdırılması vacib olan cinayətdir. Yekunda isə Böyük Vətən müharibəsi zamanı yəhudilər, Belarus əhalisini öldürən nasistlərə qarşı olduğu kimi bu məsələdə də hökm çıxarılmalıdır. Çünki bu cinayətləri bağışlasaq, bir insan kimi heç bir dəyərimiz qalmayacaq. Bu təkcə Azərbaycan deyil, həm də erməni xalqına aiddir. Erməni xalqı qatili və cəlladların onların adından danışmalarına imkan verməməlidir. Армянский народ не должен позволять, чтобы от его имени действовали убийцы. Xocalı soyqırımının dünya miqyasında daha geniş tanıdılması üçün görülən əməli işlər hazırda da davam etdirilir. Azərbaycan sentyabrın 27-sindən başlanan və qələbəmizlə bitən vətən müharibəsində Xocalı da daxil olmaqla separatçıların başımıza gətirdiyi bütün faciələrin qisasını dəmir yumruq hesabına aldı. Aldı ki, bir daha vətənimizə namərd əli uzanmasın.